28. İslam üçün ən böyük təhlükə nədir? Deyə Sabbah Simondan soruşdu. Nə? Danışdığından belə başa düşdüm ki, bu sual atanı Renan mərkəzindəki dostuna verib. Bəli, deməli atan özü bu sualın cavabını bilmirmiş. Sabah özü də hiss etmədən ona sən deməyə başlamışdı. Bu nədən irəli gəlirdi? Simonun ona etdiyi intim etirafdan, yoxsa qızın şərq ürək açıqlığından? Tez-tez əl-qol ölçərək, həm də şirin ləhcə ilə danışan Sabbah onu tamamilə ofsunlamışdı. Yemək hazır olandan sonra onlar mətbəxdə, döşəmə üstündə oturub Sabbahın hazırladığı ləzzətli xörəyi acgözlüklə yedilər. Renan mərkəzindəki o adamın fikrincə, İslam üçün ən böyük təhlükə Quranın daha qədim variantlarının olması və onların ortaya çıxmasıdır. Hər halda atam dostuna bu təhlükənin nədən ibarət olduğunu deməyə hazırlaşırmış. Özü də atam ona bir ipucu da verib, deyib hər şey Suriyadan başlayıb. Sabah ağzında çeynəkdiyi tikəni udub təəccüblə ona baxdı. İndi mənə çatdı. Bildim bayaq sənə Suriya viskisi təklif edəndə gözlərin niyə bərəldi. Görürsən, mən Suriya viskisi təklif etməyi təsadüfi deyilmiş. Burada nəsə var. Sən belə şeylərə inanırsan? İnanıram. Yenə şərab süzü? Əvvəlki kimi. Danışıq tərzin xoşuma gəlmir. Niyə? Bilmək olmur, sənə təklif olunan bir şeydən həqiqətən xoşun gəlir? Yoxsa məcbur olub mədəniyyət xatirinə qəbul edirsən. Bu nə deməkdir? Mən məxsusi olaraq sənin üçün yemək bişirirəm. Şəxsən sənin üçün bahalı şərab açıram. Ya çox sağ ol, Sabah. Elədiklərin doğrudan da xoşuma gəlirdi. Ya da kişi kimi, de ki yox, Sabah, bişirdiyin yemək də zibildir, açdığın şərabda. Üzr istəyirəm, doğrudan da mən adamlarla normal davrana bilmirəm. Söhbət davranışda deyil. Həyatda hər şeyin iki tərəfi var. Məsələn, hə və yox kimi. İkisindən birini seçməlisən. Seçəndən sonra daha nala, mıxa vurmaq lazım deyil. Neyi seçmisən, onu da deməlisən. Yoxsa ürəyində yox seçib, dilində hə demək. Ya da əksinə, ürəyinə hə deyib, dilinə yox gətirməklə heç nəyə nail ola bilməzsən. Simon badəni qaldırdı. Bunu içək, bu dadlı yeməyi hazırlayan gözəl ev sahibəsinin sağlığına. Hə, dola məni, yaxşı eləyirsən. Simon şərabdan bir qurtum içib onun ürəyini necə alacağını fikirləşdi. Bütün bu sualların cavabını atam Qüdsdəki seyfində olmalıydı. Onları mənə miras qoymuşdu. Təəssüf ki, başqalarına qismət oldu. Valideynlərin kağız-çuğuzlarına, sənədlərinə, aldıqları məktublara yaxşı-yaxşı bax. Bəlkə bir şey tapa bildin. Parisə qaydanda gördüm, onların da evi yarılmışdı. Yəqin vacib olan hər şeyi aparıblar. Hələ onların mənzilində məni gözləyən iki yad adamı demirəm. Valideynlərinin ancaq bir mənzili vardı? Məncə, hə, son illər atam Parisdə işlədiyindən elə o evdə qalırdılar. Onda nəsə çatışmır. Necə yəni nəsə çatışmır? Əgər onların evini yarıblarsa və iki nəfər də evdə oturub səni gözləyirsə, demək axtardıqlarını tapa bilməyiblər. Nəsə çatışmır. Yadımdadır, atamın bir kitabxanası vardı. Evimizdə hər tərəf kitab idi. Ancaq axırıncı dəfə evə girəndə çox az kitab gördüm. Bəlkə zirzəmiyə yığıb. O evdə zirzəmi yoxdur. Onda satıb? İnanmıram ki, atam kitablarını sata. Başqa variant yoxdur. Ya atan onları harasa başqa yerə yığıb, ya yandırıb, ya da satıb. İkinci variantı çıx. Qalır, ya onları başqa yerə yığıb, ya da ki satıb. Niyə satsın? Bəlkə Quranın tarixi
daha onu maraqlandırmayıb. Simon qəflətən atasının Markusun evindən tapdığı dəftərçəsini xatırladı. Ola bilər bu həqiqətə daha yaxındır. Paul görəndə ki, onun da, ailə üzvlərinin də həyatı təhlükədədir, dəftərçəni Markusa verib. Sonra da İslamın tarixi ilə, Quranla bağlı bütün kitabları kiməsə verib. Çox güman ki, elə o vaxt mənim soyköküm haqqında olan məlumatları, eləcə də Quranın tarixi ilə bağlı materialları Qüdsdəki otelin seyfində gizlədib və mənə vəsiyyət yazıb. Notariusa da deyib ki, seyfin açarını mənə, onun ölümündən sonra versinlər. Görürsən, kitabları kiməsə verib. Hansısa bir bukinistə, satılmasa da yəqin mağazanın bir küncündə çürüyürlər. Başa düşmədim. Atamın kitabxanasındakı kitabların əksəriyyəti geniş oxucu kütləsi üçün deyildi. Bukinist kitabları çəki ilə alır. Adam müəllifə fikir vermir. Ona görə də deyirəm ki, yəqin o kitabların çoxu hansısa bukinistin mağazasında çürüməkdədir. Nə olsun? Tarixin ən böyük həqiqətləri nəsildən nəslə yazılı şəkildə keçir. Yəni kitablarla, əgər atamın kitablarını tapa bilsəydim, bəlkə də onların biri mənə onun hansı istiqamətdə axtarış apardığını göstərərdi. Demək, Atangilin yaşadığı evin yaxınlığında bukinistlərə baş çəkməlisən. Mən bu işlə məşğul olaram, deyə Simon ayağa qalxdı. Çox sağ ol, Sabah. Mənim kimi ev eşiğindən didərgin düşmüş bir adamı yedizdirdin. Həm də içirtdim. Simon ləngər vura-vura qapıya sarı getdi. Tək qayıda biləcəksən? Mənim bundan da betər marşrutlarım olub. Yaxşı, bir problem zad olsa mənə xəbər verərsən. Bəs trüffi gəzməyə çıxarmırsan? Demək istəyirsən ki, səni qaldığın otelə qədər ötürüm? Yox, sadəcə olaraq hardasa oxumuşdum. İti hər gün 3 dəfə gəzməyə çıxarmaq lazımdır. Ola bilər, ancaq trüffi onu oxumayıb. Onlar dost kimi öpüşdülər. Simon əlini onun çiyninə qoyub qamətini düzəltdi. Sonra evdən çıxıb səndərləyə-səndərləyə pilləkənlərə aşağı düşməyə başladı. Bir mərtəbə düşmüşdü ki, yuxarıdan Sabahın səsi gəldi. Əgər Sabahda buralarda olsan, oteldə qalmağın adı yoxdur. Mənim evimdə də qala bilərsən. Simon ətrafında vurnuxan kölgələrin kim olduğunu fərqinə varmadan ona təşəkkür edib küçəyə çıxdı. 5-ci kitab. Hamı elə bilirmiş ki, mən vunderkindəm. Bibimin dediyinə görə doğrudan da təpədən dırnağa qədər vunderkind olmuşam. Burada təəccüblü heç nə yoxdur. Axı mən dünyaya 2 yaşında gəlmişəm. 29. Simon Arl şəhərinin dəmir yol vağzalında qatardan enib. Parisin ağır havasından, kupedəki kondisionerdən sonra təmiz kənd havasını acgözlüklə ciyərlərinə çəkdi. Başqa sərnişinlərdən fərqli olaraq heç yerə tələsmirdi. BBC Arl muzeyində işləyirdi. Simon ora qədər piyada getmək fikrində idi. Odur ki, tələsmədən Rona çayının sahili ilə memarlıq cəhətdən daha çox gələcəyin binalarını oxşayan, divarlarına mavi şüşələrdən üst çəkilmiş muzeyə tərəf yollandı. Girəcəkdə məlumat şöbəsi vardı. Orada işləyən qız şirin ləhcə ilə bildirdi ki, Maria bir qrup turistlə bələdçilik edərək birazdan qayıdacaq. Simon bilet alıb muzeyə girdi. Ətrafa nəzər salmadan qədim eksponatlarla zəngin bir neçə zalı keçəndən sonra nəhayət qulağına bibisinin tanış səsi gəldi. Dayanıb ətrafa boylandı. Sonra dönüb Mariyanın səsi gələn tərəfə, qədim qəblərin və daş tabutların nümayiş etdirildiyi uzun sov, divarları qırmızı rəngə boyanmış sarkofaq zalına daxil oldu. Psixeyanın daş heykəli qarşısında ağ saçları qısa kəsilmiş, təxminən 50 yaşlarında olan muzey bələdçisi bir qrup turistin arasında dayanıb onları hamının yaxşı tanıdığı gözəllik ilahəsi Afroditanın qısqanclığı haqqında
məşhur Yunan əsatirini söyləyirdi. Qeyd: Psixeia Yunan mifologiyasında öləri qadın obrazıdır. Roma heykəltaraşlıq nümunələrindən də biri kimi tanınır. Qeydin sonu. Bu qədim əfsanəni Simon hələ uşaqlıqda eşitmişdi. Atası dəfələrlə bu hadisəni ona danışmışdı. BBC Simonu gördü. Sözünü kəsmədən ona işarə etdi ki, gəlib turistlərə qoşulsun. Sonra neçə illərdən bəri görmədiyi qardaşı oğlu ilə tək qalmaq üçün bələdçilik etdiyi turistləri başqa zala göndərib Simonla baş-başa qaldı. "Nə xəbər var, yaxşısan?" deyən Maria onu qucaqlayıb bağrına bastı. "Yox." "Niyə, nə olub?" "Bu yaxınlarda ata-anamı itirmişəm." Maria axmaq sual verdiyini anladı. Səhvini düzəltmək üçün təzədən qardaşı oğlunu bağrına bastı. "Gör nə vaxtdandır səni görmürəm. Çox dəyişmisən." "Dəfnə niyə gəlməmişdin?" "Atanla mənim aramızda çox inciklik var." "Nə olsun? Hər halda qardaşındır. Qanı qanındandır." "Qanı qanından olmaq hər şeyi həll etmir." "Nə inciklik vardı aranızda?" "Simon, mənimlə nə barədə danışmaq istəyirdin?" "Elə qan qohumluğu barədə." "Onda gedək evə." deyərək Maria onun qoluna girdi. "Yolda hər şeyi danışarsan." BBC fantastik film qəhrəmanlarının geyindiyi paltara bənzəyən alüminium rəngli plaş geyinib, onu sarı rəngli Renault 4L markalı maşınına mindirdi. Yol hərəkəti qaydalarına çox da əməl etmədən, az sonra maşını evindən bir qədər kənarda, Rona çayının sahilindəki Roguet platformasında saxladı. "Buradan piyada gedəcəyik." Maria maşının mühərriyini söndürüb qapını açdı. Simon hələ də danışırdı. BBC onun sözünü kəsmədən bir siqaret yandırdı. Vərdiş eləmişdi. Hər axşam işdən evə qayıdanda Rona çayının sahili ilə addımlaya-addımlaya bir siqaret çəkirdi. Onlar Max Dormi platformasına çatanda Simon söhbəti qurtardı. "Yazıq balam, sənin başına nə zülmlər gəlib?" "Bilirdin ki, qardaşım məni oğulluğa götürüb?" "Elə qardaşımla aramda olan inciklik bunun üstündə olub." "Başa düşmədim." "Pol da, arvadı Aminə də. Beyrutda mənə zəng vurub dedilər ki, onların oğlu dünyaya gəlib. Ancaq nədənsə istəmədilər gəlib uşağı görüm. Mən səni sonralar, Aminə ilə Pol Parisə işləməyə qayıdandan sonra görə bildim. Onda sənin 7 yaşın vardı. Səni görəndə təəccübləndim. Elə bildim wunderkindsən. Özü də necə deyərlər, təpədən dırnağacan wunderkind. Yaşınla ağlın qətiyyən bir-birinə uyğun gəlmirdi. Mən Polu bu barədə çox sorğu-suala tutdum. Axırda məcbur olub mənə həqiqəti açdı. Dedi ki, 2 yaşın olanda səni oğulluğa götürüb. Aminə də etiraf elədi. Dedi ki, zəng vuranda sənin anadan olduğunu deyəndə 2 yaşın var imiş. Ona görə Beyruta gəlib səni görməyimi istəməyiblər. Çünki yalanlardan üstü açılacaqdı. Biraz böyüməyini gözləyiblər ki, sonra səni adam arasına çıxarsınlar. Onda belə çıxır ki, mənim 30 yox, 32 yaşım var? Bəli. Niyə, hansı nəsildən olmağımı gizlədiblər? Mən Pola and içmişdim, söz vermişdim ki, heç vaxt həqiqəti sənə demərəm. Sonra siz təzədən bir neçə il xaricdə yaşadınız. Londonda, Berlində, Beyrutda. Nəhayət yenidən Fransaya qayıtdınız. Sən Parisdə instituta getdin. Beləliklə səninlə mən yaxınlaşdıq. Sən Parisdə, mən də burada. Aramızda cəmi 750 kilometr məsafə vardı. Bibi, səni yaxşı tanıyıram. Sən nə ikiyüzlü, nə də iki dilli adamsan. Başa düşmürəm, Pol səni necə dilə tutub? Necə olub ki, sənin kimi bir adam ona and içmisən? Heç vaxt həqiqəti mənə deməyəcəyinə söz vermisən? Dilə tutmadı. Sadəcə tələb elədim ki, mənə sənin əsl valideynlərinin kim olduğunu desin. Dedim, yalnız bu şərtlə həqiqəti səndən gizlədəcəyimə and içirəm.
O da məcbur qalıb sənin valideynlərinin, soy köçünün haqqında bütün bildikləri həqiqəti mənə danışdı. Hansı həqiqətləri? Maria dayanıb gözlərini Rona çayının sularına dikdi. Nəyə baxırsan? Hər çay bir muzeydir. Onların hamısının öz sirri, öz müəmması var. Onun başını burada, bu çayın dibində tapıblar. Kimin başı? Sezarın. Sən demə, əsrlər boyu bu çayın dibində yatıb qalıbmış. Heç kəsin xəbəri olmayıb. Təsəvvür edirsən? Pol mənim haqqımda hansı həqiqətləri sənə danışdı? Simon inadkarlıqla soruşdu. Kimdir mənim əsl valideynlərim? Çatdıq. Maria divarları gül çiçəklə örtülmüş, gözəl bir evin birinci mərtəbəsində yaşayırdı. Ancaq evin içi ilə xarici arasında kəskin təzad vardı. Bibisinin yaşadığı mənzil subay bir qadının yaşadığı mağaraya bənzəyirdi. Evdə boş yer yox idi. Hər tərəf kitablar, mebellər, kiçik qədim heykəllər, tavana qədər uzanan bitkilərlə dolu idi. Divarlara impressionizmdən tutmuş kubizmə qədər bütün cəryanlara xas rəsm əsərləri vurulmuşdu. İki pəncərə arasında qoyulmuş komod, üstə konyak şüşəsi, stəkan, çərçivəyə alınmış bir neçə fotoşəkil gözə dəyirdi. Şampan içirsən? Maria qardaşı oğlundan soruşdu. Simon nədənsə birdən-birə sabahı xatırladı. Çay içərəm. Maria elektrik çaydanını su ilə doldurub düyməni basdı. Sonra əsəbi hərəkətlə bir siqaret yandırıb gözlərini pəncərədən görünən Rona çayının lal sularına dikdi. Gəl otur da. Simon yaxınlaşıb divanda oturdu. Maria qardaşı oğlunun qabağına bir fincan çay qoyandan sonra özünə bir qədəh konyak süzüb divanda onun yanında əyləşdi. Niyə mənim taleyim sirlərlə, müəmmalarla doludur? Simon söhbəti təzələdi. Bir də mənim Quranın tarixi ilə nə əlaqəm ola bilər? Maria sanki ürəyini almaq istəyirmiş kimi əlini onun dizinin üstünə qoydu, dərindən köks ötürdü. Bu sualların ancaq bir cavabı var. Mən də bilim. Nifrət. Maria bir qurtum konyak içəndən sonra söhbətə başladı. Simonun əsl ana-atası 1983-cü ildə Beyrutdakı terror aktı nəticəsində həlak olmuşdu. O vaxt Simonun 2 yaşı varmış. İpə sapa yatmayan nadinc uşaq imiş. Valideynləri toylarının 4 illiyini qeyd etmək üçün Beyrutdakı məşhur fransız restoranına gediblər. 2 yaşlı Simon restoranın ortasındakı fəvvarənin yanında balaca bir pişiklə oynayırmış. Ər-arvad nahar edəndə qarmon çalan qılığına girmiş, canlı bomba onlara yaxınlaşıb, Allahu Əkbər qışqırandan sonra özünü partladıb. Partlayışdan cəmi 2 nəfər sağ qurtarıb. Süfrəçi bir də fontanın yanında balaca pişiyi sinəsinə sıxıb, qorxudan şok yaşayan 2 yaşlı Simon. Maria qədəhi başına çəkib, son damlasına qədər içdi. Simon başını qaldırıb tavana baxdı. Sonra divan üstə olan balaca yastığı götürüb, 30 il əvvəl qoynuna sıxdığı balaca pişik kimi qucaqladı. Gözlərinin qabağında parça-parça olmuş cəsədlər, yerlə axan qıpqırmızı qan canlandı. Qulaqlarında qışqırtı, polis maşınlarının əks sədası verdi. Maria qardaşı oğlunun özünə sarı çəkib başını düz üstə qoydu. Simonun saçlarını sığallaya-sığallaya əlavə etdi ki, möcüzə nəticəsində sağ qalan 2 yaşlı uşaq sonralar nə gerçək valideynlərinin xiffətini çəkdi, nə də restoranda baş verən faciəni xatırlaya bildi. Bu anlardan 30 il əvvəl vermiş hadisənin təsvirləri Simonun gözləri qarşısında kiçik fraqmentlər şəklində canlandı. Sabah haqlıymış. Mənim əsl valideynlərim kim olub? Ananın adı Leyla, atanın adı Henry olub. Soyadları Lombardi. Henry və Leyla Lombardilər. Sonra Maria ona valideynləri haqqında danışdı.
Henry Beyrutda jurnalist işləyirmiş. Elə o ərəfələrdə rəsmi qəbulların birində Fransa səfirliyində konsul işləyən Paul Langla tanış olub. Tezliklə bu tanışlıq əsl dostluğa çevrilib. Arvadları da hər ikisi Livanlı olan Leyla və Aminə yaxın rəfiqə olublar. Həyat öz qaydası ilə davam edib, ancaq ortada bir problem olub. Henry din haqqında yazdığı məqalələri ilə fanatik müsəlmanların, İslamçıların, fundamental din xadimlərinin nifrətini qazanıb. Arvadı Leyla da müsəlman qadınlarına, İslam dinindəki qadın hüquqlarını başa salmaqla məşğul olduğundan, bu ər-arvad İslamçıların əsl hədəfinə çevrilib. Restorandakı canlı bomba özünü ancaq Henry ilə Leylanı öldürmək üçünmü partladıb, ya yox, bunu o vaxt heç kim öyrənə bilmədi. Dostlarının ölümündən sonra Paul'la Aminə onların yetim qalmış. 2 yaşlı uşaqlarını oğulluğa götürüb böyütdülər. Aminə ilə Paul səni çox sevirdilər. Ən çox da Paul, çünki qardaşım sonsuz idi, övladı olmurdu. Sən də onların əsl valideynlərin hesab edirdin. Heç vaxt nə Henry'dən, nə də Leyladan danışmırdın. Elə bil o adda ata-anan olmamışdı. Ona görə də Paul yalvarmışdı ki, həqiqəti heç vaxt sənə deməyim. Deməli, fanatik müsəlmanlar valideynlərimi öldürəndən sonra Paul Quranın tarixi ilə maraqlanmağa başlayıb. Məncə o daha çox bu terror aktının kimlər tərəfindən törədildiyini öyrənmək istəyirdi. Çünki o vaxt heç bir qrup bu terroru öz boynuna götürmədi. Valideynlərim necə həlak olublar? Bayaqdan sənə danışdım. Beyrutda, fransız restoranında, nahar edəndə bir canlı bomba, mən Paul'la Aminəni deyirəm. Məndən niyə soruşursan? Danış görüm, necə olub bu hadisə? Parisdən çıxanda qəzaya uğrayıblar. Onların maşını magistral yolla getdiyi yerdə qəflətən yoldan çıxıb. Hansı maşın? Kirayə götürdükləri maşın. Öz maşınları xarab olubmuş. Düzəltdirməyə vermişdilər. Niyə soruşursan? Hansı şirkətdən kirayə götürüblər? Hertezdən. Dəqiq bilirsən? Əlbəttə. Səni tapa bilmədik. Ona görə polislə də, sığorta şirkəti ilə də, maşını kirayə verənlərlə də mən məşğul oldum. Bəs qəzanın təhqiqatı ilə məşğul olan ekspertiza nə dedi? Ekspertiza hələ qurtarmayıb. 6-cı kitab. Məni öz kitab mağazasında qarşılayan satıcı belə bir şey bəyan etdi. Seçilmiş adam, Tanrının barmağı ilə divara dirədiyi adamdır. İndi də həmin adam iddia edir ki, onun vəzifəsi mənim çiynimi ehmalca döyəcləyib hörmətlə, zəhmət olmasa kənara çəkilən, güllə atılıb, sizə dəyər deməkdən ibarətdir. 30. Parisə qayıdan Simon bütün yol boyu BBC-nin ona dediyi sözləri beynində götür-qoy etdi. Əsl valideynlərinin faciəli şəkildə həlak olduğu, onu oğulluğa götürən adamların ölümündən bəri başına gələn bütün hadisələrin üstünə kölgə salmışdı. Bioloji valideynlər də faciəli şəkildə həlak olmuşdu, onu oğulluğa götürənlər də. Simon tam əmin idi ki, 30 il fərqi ilə baş verən bu iki faciə arasında nəsə bir bağlılıq var. Özü də onların bir-birinə bağlayan Quran idi. Bəlkə Paul Henry ilə Leylanın qatillərini tapmışdı. Simon gözlərini yumub bir müddət onu beşik kimi yırğalayan qatarın səsinə qulaq asdı. Qonşu kupelərdən gələn danışıq və gülüş səsləri, körpə çığırtısı, kiminsə arabir boğula-boğula öskürməyi, qatarın ritmik səsinə qarışıb qəribə ahəng yaradırdı. Simon 30 il əvvəl alt şuuruna həkk olunmuş hadisələri beynində canlandırmağa çalışdı və qulaqlarında səslənən qarmon səsinin sədaları altında yuxuya getdi. Parisin Lyon vağzalında qatardan düşüb metro ilə birbaşa BBC-nin verdiyi ünvana Hertz kirayə maşın agentliyinə getdi. Onu qarşılayan gənc oğlana
Çox güman ki, institutu təzə bitirmişdi. Başa saldı ki, maşın kiraya götürmək fikrində deyil. Sadəcə agentlik rəhbərliyindən birini görmək istəyir. Oğlan qaşlarını çatıb ötkəm səslə bildirdi ki, rəhbərlərin başı qarışıqdır. Onu qəbul etməyə vaxtları yoxdur. Simon israr etdi. Xoşbəxtlikdən təzə diplomlu oğlan müştəri tələbinin qanun olduğunu unutmamışdı. Direktora zəng vurub bir nəfərin onu görmək istədiyini dedi. Agentliyin direktoru xəttin o biri başında acıqlandı, pulu olmadığını söylədi. Ona deyin ki, məsələ cinayət işi ilə bağlıdır. Təəccübdən gənc mütəxəssisin gözləri bərəldi. Simonun dediyi direktora çatdırandan sonra dəstəyi yerinə qoyub, özündən razı halda dəhlizin o biri başındakı lifti göstərdi. Cənab Werner kabinetində sizi gözləyir. Bir neçə dəqiqədən sonra Simon özünü 40-45 yaşlarında dəblə geyinmiş, elegant agentlik direktoruna təqdim etdi. Simon Lang, valideynlərim sizin agentlikdən kirayə verdiyi maşınlarının birində qəzaya düşüb həlak olublar. 2 həftə əvvəl baş verən qəzanı deyirsiniz? Hadisə necə baş verib? Hələ təhqiqat davam edir. Werner qarşısındakı kompüterin klaviaturasına bir neçə söz yazıb ekrana baxdı. Aprel ayının 16-sında Paul Lang agentliyimizdən Renault markalı maşın kiraya götürüb. İlkin təhqiqatlara belə məlum olub ki, böyük sürətlə avtomagistralda hərəkət edən maşın qəflətən yoldan çıxıb. Polis meydləri müayinəyə göndərəndən sonra məlum olub ki, sürücü sərxoş imiş. Qanındakı spirtin faizi çox yüksək olub. Atam içən deyildi. Ola bilsin yola çıxmazdan əvvəl biraz içib, bədəni içki götürmədiyindən tez sərxoş olub. Simon soyuqqanlılığını itirməsin deyə içində baş qaldıran qəzəbi boğdu. Əlinizdə başqa nə dəlillər var? Hadisə yerində aparılan ekspertiza təsdiq edib ki, maşın düz yolla getdiyi yerdə qəflətən yoldan çıxıb. Özü də xaricdən heç bir təsir olmadan. İndi ekspertlər qəzaya uğramış maşının analiz edirlər, bilmək istəyirlər mühərrikdə ya da təkərlərdə nasazlıq olub ya yox. Ancaq heç nə tapa bilməyəcəklər. Bizim maşınlar mütəmadi olaraq texniki baxımdan keçir. Ekspertizanın nəticələri nə vaxt məlum olacaq? Baxır işin gedişatına. Asan işdirsə 1 ay çəkir, çətindirsə 3 aya qədər. Sonra ekspertizanın nəticələri prokurorluğa, prefekturaya və sığorta agentliklərinə verilir. Fikirləşirsiniz ki, bu qəza təsadüfi deyil? Sizcə valideynlərinizin maşınını kimsə qəsdən vurub yoldan çıxardı? Bəli, mənə elə gəlir. Əgər sizdə belə bir şübhə varsa, onda bunu mütləq polisə deməlisiniz. Hal-hazırda heç kim bu fərziyyəni nə inkar edə, nə də təsdiq edə bilməz. Ancaq əgər bu sübut olunsa, onda sözsüz ki, valideynləriniz var dövlətini kimə vəsiyyət edibsə, amma ondan şübhələnəcək. Qəza baş verən günü mən Parisdən 1000 kilometr uzaqda idim. Onda sizdən şübhələnən olmaz. Əksinə. Necə yəni əksinə? Atanız sizin adınıza həyat sığortası vəsiyyət etmişdi. Qəza ilə bağlı araşdırmaların davam etməsinə baxmayaraq, sığorta şirkəti hesabdakı məbləği sizə ödəməlidir. Bu qanundur. Əlbəttə, əgər valideynlərinizin ölümündə günahkar olmadığınız sübut olunarsa. Üzr istəyirəm. Əgər bu haqda daha geniş məlumat almaq istəyirsinizsə, onda ya gərək polisə müraciət edəsiniz, ya da ekspertizanın nəticəsini gözləyəsiniz. Werner onu liftə qədər ötürdü. Ayrılmazdan əvvəl əlini sıxıb kabinetinə qayıtdı. 31. Simon polis idarəsinə getmədi. Əgər gedib desəydi ki, bu qəzadan kiminsə əli var, ilk növbədə onun özündən şübhələnəcəkdilər. Paul spirtli içki içmirdi. O ki qaldı yola çıxmazdan əvvəl. Bəlkə onu məcburən itirdiblər. Sonra da öldürüb qətli, avtomobil qəzası adı ilə örtbasdır ediblər. Bunu necə sübut etmək olar? Tutaq ki, lap sübut etdilər. Güya polis 30 ildən bəri Polu qara-qara izləyən cinayətkarları tapacaq.
Simon yaşadığı məhəlləyə qayıdıb, valideynlərinin evinin qabağına gəldi. Binanın giriş qapısının önündə bir furqon maşın dayanmışdı. Sükan arxasında oturan mürcü döyürdü. Yəqin o qədər ciddi olmasa da, mənzil hələlik nəzarət altında idi. Çox güman ki, onu evdə gözləyən 2 nəfər silahlı elə o gecə çıxıb qaçmışdı. Azmısınız? Simon çevrilib arxasında dayanan yaşlı qadına baxdı. Hə, bu yaxınlarda bir bukinist olmalıdır, onu axtarıram. Paris kitab evi. Üz gözündə mehribanlıq yağan yaşlı qadın ona baxdı. Gedək, mağazanı sizə göstərim, elə yolumun üstündədir, deyərək təklif etdi. 15 dəqiqədən sonra asta-asta rus ədəbiyyatına olan sonsuz marağını Simona danışan qadın yaşadığı binanın qarşısında onunla vidalaşıb ayrıldı. Simon yoluna davam edib qadının uzaqdan göstərdiyi mağazaya tərəf irələdi. 7-ci mikrorayondakı Paris kitab evi zəlzələ məruz qalmış rayon kitabxanasına oxşayırdı. Adama elə gəlirdi ki, tavana qədər uzanan rəflərin üstünə yığılmış minlərlə köhnə kitablardan birinə əl vursan, hamısı uçub üstünə töküləcək. Mağazaya girən adam istər-istəməz Şekspirin üstü ilə yeriyir, ayağı Dostoyevskiyə dolaşır, Kamuyunu tapdalayırdı. Simon bu ölməz əsərlərin arasından bir təhər keçib, gözlərinin altı torbalı, lak vurulmuş saçlarını dimdik qaldırmış cavan oğlana yaxınlaşdı. Simon başının üstünü kəstirəndə satıcı kitab oxuyurdu. O gözlərini kitabdan ayırıb şəhadət barmağını yuxarı qaldırdı. Seçilmiş adam Tanrını barmağı ilə divara dirədiyi adamdır. Necə? Sartre, İblis və Tanrı. Ən çox sevdiyim əsərdir. Oxumusunuz? Yox. Nə lazımdır? Simon çox güman ki, atasının bu mağazaya küllü miqdarda kitab satdığını söylədi. Dedi ki, onları axtarır. Kimsə kitabxanasını bütöv satanda mən kitabları çəki ilə alıram. Tək yox. Xeyli kitab deyəndə təxminən nə qədər? Deyə bilmərəm. Yoxlamaq olmaz? Atanız o kitabları bizə nə vaxt satıb? Dəqiq bilmirəm. Yəqin kompüterinizdə satış günü də, satılan kitabların miqdarı da yazılıb. Kompüterda? Nə danışırsınız? Bura kompüter yeridir. Bu mağazada hər şey kağız üzərində qeyd olunur. Satıcı oğlan arxasında oturduğu stolun siyirməsindən toz basmış qalın bir mühasibat kitabı çıxardıb ona uzatdı. Əvvəl birinci qrafaya baxın. Orada kitabların miqdarı yazılır. Əgər küllü miqdarda kitab görsəniz, qarşısındakı qrafaya baxın. Orada satanın adı olacaq. 10 dəqiqədən sonra Simon mühasibat kitabının 2012-ci ilə aid olan hissəsində bu mağazaya 30 yeşik kitab satan Paul Langın adına rast gəldi. Hə, 600 kilodan artıq kitab vardı, deyən satıcı qaşlarını qaldırıb başını sirkələdi. Yarım tondan çox. Demək olar ki, hamısını satdıq. O qədər kitablardan cəmi cümlətanı 10-15 dənəsi qalıb. Onları da çətin alan olsun. Niyə ki? Bəziləri cırıq-cırıqdır, bəziləri də tamam kiflənib. Oxumaz hala düşüb. Elələri də var ki, alıcılar onların adını oxuyur, ancaq heç nə başa düşmürlər. Eləsi çoxdur. Səviyyəsiz alıcılar minlərlə. Adı çətin olan kitabları deyirəm. Bayramlarda Tanrının adil və mərhəmətli olduğuna həsr edilmiş gözəl dualar. Ada bax da, mədəniyyəti, savadı, səviyyəsi olmayan bir adam bu adda kitab alar? Haqlısınız, almaz. Müəllifi bilirsiniz kimdir? Ustad Sebastian Royar. Bu adi kitab deyil, xəzinədir. Neylədiniz o kitabı? Saxlamışam, mən heç nə atmıram. Hər cür kitabın alıcısı var. Bir də görürsən alıcı gəlib elə kitab axtarır ki, lap mətəl qalırsan. Mən elələrini əliboş qaytarmıram. Olar o adı çətin olan kitablara mən də baxım? Əlbəttə olar, ancaq tək tapa bilməzsiniz. Sizə beləsi lazım olacaq. Satıcı oğlan qalxıb qabağa düşdü. Simon yerdəki kitabları tapdalamamağa çalışaraq
Onun arxasınca gedib çürüntü qoxuyan rütubətli zirzəmiyə endi. Bukinistin zirzəmisinin neon lampasını yandırdı. Bir yığın siçovul və siçan işıqdan qorxub ciyilti ilə ora-bura qaçışdı. Satıcı içi müxtəlif janrda yazılmış kitablarla dolu iki iri yeşiyin qarşısında dayandı. Atanızın satılmayan kitabları bu yeşiklərin içində olmalıdır. Necə yadınızda qalıb? Peşəm budur. Bu kitablar mağazaya 2012-ci ilin 1-ci rübündə daxil olub. Axtarsınız, bayaq sizə dediyim kimi adı çətin kitablardan burada istədiyiniz qədər tapa bilərsiniz. Onları daha rəflərə yığmıram. Simon birinci yeşiyə yaxınlaşıb içindəki kitabları eşələməyə başladı. Bu yeşiyin içi müxtəlif kitabları, etnoqraf tapıntılar haqqında olan əsərləri, eləcə də dedektiv və uşaq ədəbiyyatı ilə dolmuşdu. Kitabların çoxunun üz qabığı yox idi. Bəzilərinin vərəqləri cırılmış, bəzilərinin üstü kiçik yaşlı uşaqlar tərəfindən yəqin ki, yazılıb cırılmışdı. Göbələk lüğəti kitabını görəndə Simonun ürəyi sıxıldı. Bəlkə də atasının kitabı idi. Birinci yeşikdə diqqətini çəkəcək bir şey tapmayan Simon ikinci yeşikə əl atdı. Buradakı kitablar birinci yeşikdəkindən daha pis vəziyyətdə idi. Çoxu islanıb şişmişdi, vərəqləri oxunmaz hala düşmüşdü. Bəziləri isə siçovulların, siçanların hücumuna məruz qalıb didik-didik olmuşdu. Üstü siçan nəcisi ilə dolu bir İncil, Felavoir Nour nəşriyyatının buraxdığı köhnə dedektivlə Yapon nəşrlərindən birinin arasında yapışmışdı. Kitabın qırmızı cildini görən kimi o dəqiqə onun atasına məxsus olduğunu başa düşdü. Götürüb açdı. Bəzi cümlələrin, hətta bütöv abzasların altından xətlər çəkilmişdi. Bu tapıntı Simona biraz ümid verdi. İkinci yeşiyi biraz da eşələyəndən sonra rütubətdən şişib bir-birinə yapışmış, səhifələri sapsarı olmuş, artıq çürüməyə başlayan bir yığın kitab gördü. Onlardan Lüksemburqun Qurani tarixi ilə bağlı kitabını, bir də Renne Düssonun Suriyanın qədim və orta əsrlərdəki tarixi topoqrafiyası kitabını çıxardıb ehtiyatla vərəqlədi. Birinci səhifəyə əl ilə nəsə yazılmışdı. Avtoqrafa oxşayırdı. Mürəkkəb islanıb və üstə dağılsa da, saralmış vərəqdə bəzi sözləri oxumaq olurdu. Henriyə, bizim dostluğumuza, bizə hər şeyi öyrədin, hal deyin şərhlərinə və bizə hələ də çox şey öyrədəcək Suriyaya. Paul. Simonu oğulluğa götürən Paul, Suriyanın qədim və orta əsrlərdəki tarixi topoqrafiyası kitabını onun doğma atası Henriyə hədiyyə etmişdi. Çox güman ki, Paul bu kitabı Henri ilə arvadının ölümündən sonra onun evindən götürmüşdü. Əgər sizə lazım olan şeyi tapa bildinizsə, qalxaq mağazaya. Uzun müddət zirzəmidə qalmaqdan darıxan satıcı oğlan narazılıqla dilləndi. Normal işıqda onları daha yaxşı yoxlaya bilərsiniz. Simon kitabları qucağına yığıb bir kəlmə də kəsmədən onun arxasınca zirzəmidən çıxdı. İstəyirsiniz hamısını özünüzlə götürün. Onlar mənə lazım deyil. Onsuz da zirzəmidə çürüyüb gedəcəklər. Yox, havayı götürmürəm, pulunu verəcəm. Lazım deyil. O kitablar zirzəmidə siçanlarımı və siçovullarımı doyunca yedizdirib. Bu kitablara burada baxsam, sizə mane olmaram. Siqaret çəkmirsinizsə? Yox. Simon ehtiyatla kitabları açdı. Yəqin səhifələrdə olan bəzi şərhlər Henrinin əli ilə yazılmışdı. Paulun xəttinə oxşamırdı. Rene Düssonun kitabının son səhifəsində istifadə olunan ədəbiyyat siyahısında iki kitabın adı qələmlə dövrəyə alınmışdı. Simon onları bukinistə göstərdi. Bu adda kitablar yadımda deyil, ya satılıb, ya da hələlik zirzəmidədir. Satıcı qaşlarını çatıb əlavə etdi. Ya da atamda o kitablar heç olmayıb. Ola bilər. Adlarından da görünür ki, çətin tapılan kitablardır. Yəqin atanız onları axtarıb ancaq tapa bilməyib.
Suriyanın qədim və orta əsrlərdəki tarixi topoqrafiyası kitabının 22-ci səhifəsi Simonun diqqətini cəlb etdi. Bir neçə cümlənin altından xətt çəkilmişdi. Bu cümlələrin altında isə 2 xətt. Suriyada yer adları əsrlərlə qalır. Səhifənin yuxarısında isə Henrinin xətti ilə "Niyə Əl-Qureyşin və Məkkənin adı dəyişdirilib?" yazılmışdı. Səhifənin aşağısında müxtəlif Suriyadakı bəzi şəhər və kənd adları nə üçün dəyişdirilməsinin bir neçə səbəbi təklif edilirdi. Müharibələr, işğallar, dilin inkişafı, bəlkə Quranın orijinalı ilə bağlı sübutları məhv etmək. Simon kitabı bağlayıb satıcı oğlanla vidalaşdı. Bukinist seçdiyi kitabları içinə yığmaq üçün ona zibil torbası verdi. Simon küçəyə çıxdı. Ətrafa ehtiyatla boylandı. Kənarda dayanan bir maşın yerindən tərpənib yavaş-yavaş ona yaxınlaşmağa başladı. Simon tez yaxınlıqdakı dar küçəyə buruldu. Qaça-qaça küçənin axırına qədər gedib özünü qarşısına çıxan ilk kafeyə saldı. Zalın gözdən uzaq küncünə çəkilib stol arxasında oturdu. Dərindən nəfəsini dərdi. Yaxınlaşan süfrəçiyə bir fincan qəhvə sifariş verib, kitabları zibil torbasından çıxardaraq stolun üstünə düzdü. Düssonun əsərini daha diqqətlə oxumağa dəyərdi. Qədim xəritələri, eləcə də məşhur tarixçilərin, coğrafiyaşünasların, onlarla şərq və qərb tədqiqatçılarının, səyyahın karvan yollarına, ticarət şəhərlərinə verdiyi adları əslində əsas götürən fransız şərqşünası René Dusso Suriyanın əsl xəritəsini bərpa etməklə bütün dünyanı lərzəyə gətirmişdi. Bir neçəsi istisna olmaqla şəhərlərin, kəndlərin, dağların və yolların adı əsrlərdən bəri dəyişməmişdi. Dussonun da, Henrinin də diqqətini çəkən məhz elə bir neçə istisna, yəni adları dəyişdirilən şəhər və kəndlər idi. Müəllif kitabın 153-cü səhifəsində göstərirdi ki, Latakiya ilə Antioxiya arasındakı karvan yolun 3 mərhələsindən biri kimi tanınan Əl-Qureyş adı məntəqə əsasən Qureyşdən olan Əl-Qureyşi adlı tayfa yaşarmış. Ancaq nədənsə o vaxtdan Əl-Qureyşi adı dəyişib olmuşdu Lakusiya. Həmin səhifədə Henrinin xətti ilə yazılmış və mənası o qədər də aydın olmayan bir neçə qeyd vardı. Bütün xəlifələr əslən Qureyşdən olmalıdır. Hədis. Mətnin altında Henri böyük hərflərlə bir söz yazıb qarşısına sual işarəsi qoymuşdu. Sekta. Bir qədər aşağıda qeyd olunmuş sözü oxuyanda Simonun canına üşütmə düşdü. Simon. Kitabı lənətlənmiş bir əşya kimi kənara itələyib başını qaldıranda gözləri kafeyə daxil olan kişiyə sataşdı. Qaraşın, iri və qalın bığlı, üzü tüklü, iti baxışları ilə adamı dəlik-dəlik edən adam özündən razı halda saqqız çeynəyirdi. Simon təzədən kitabı qabağına çəkib vərəqlədi. Növbəti səhifələrin birində Henrinin xətti ilə yazılmış başqa bir qeyd var idi. İsa Peyğəmbər Suriyada doğulub. Simon səhifəni oxumağa başladı. Müəllif yazırdı ki, Qurana görə İsa Peyğəmbər Rabvi adlanan dağın ətəyində anadan olub. Yuxarıda qeyd olunan sözlərdə elə bu paraqrafın yanında yazılmışdı. Simon René Dussonun Suriyanın qədim və orta əsrlərdəki tarixi topoqrafiyası kitabını vərəqlədikcə başa düşürdü ki, əsrlər boyu Suriya xəritələrini tərtib edərkən çox qəribə, hətta müəmmalı dəyişikliklər edilib. Bu dəyişikliklər həmişə dini, hərbi, ticari ya da coğrafi məqsədlər daşıyıb. Suriya xəritələri ilə maraqlanan adamların adlarını oxuyanda Simon təəccübünü gizlədə bilmədi. Plini, Baron of Oppenheim, Ernest Renan, hətta Napoleon. Kimsə onun oturduğu stolun arxasına keçib əyləşdi.
32. Simon başını qaldıranda qarşısında biraz əvvəl kafeyə daxil olan, üzü tüklü, qalın bığlı kişini gördü. Tanımadığı adamın icazəsiz filansız yanında oturmağı onu necə çaşdırdısa, əlindəki qəhvəni kitabların üstünə dağıtdı. Bağışlayın, çağırılmamış qonaq üzrxahlıq etdi. Nə lazımdır sizə? Nə oxuyursunuz? Simon kağız dəsmalla kitabın üstünə tökülən qəhvəni təmizləyib tez onu çantasına soxdu. Siz kimsiniz? Monsieur X? Halde? Ata-anamın qatili? Polis? Yoxsa gizli kəşfiyyat agenti? Yaxşı fantaziyanız var, cənab Lang. Təbii ki, soyadımı da bilirsiniz. Hətta neçə vaxtdan bəri bəzi şeyləri araşdırmaqla məşğul olduğunuzu da bilirəm. Ancaq unutmayın, elə şeylər var ki, onları tapıb ortaya çıxartsanız, sizə baha-başa gələr. Başa düşmürəm, nədən danışırsınız. Nəyi ortaya çıxartsam, mənə baha-başa gələr. Quranın köklərini, xristianlığa gedib çıxdığını, başqa şeyləri qoyaq bir kənara, bircə bunun ortaya çıxması, 1500 illik bəşər tarixini, eləcə də dünyanın geosiyasi balansını tamamilə yerlə yeksan edəcək. Deyirsiniz, başqa şeyləri qoyaq kənara, demək belə çıxır ki, başqa şeylər də var. Əlbəttə var, onların da ortaya çıxması xeyli problem yaradacaq. İndi başa düşdüm. Siz hansısa dövlətin və ya hansısa ölkənin Milli Təhlükəsizlik Nazirliyinin, nə bilim, hansısa bir gizli təşkilatın tapşırığı ilə mənə xəbərdarlıq etməyə gəlmisiniz. Demək istəyirsiniz ki, təhlükədəyəm və bu səbəbdən apardığım araşdırmaları təcili dayandırmalıyam. Axırıncı sözlərinizi çıxmaq şərti ilə dedikləriniz həqiqətən o qədər də uzaq deyil. Simon qaşlarını qaldırıb təəccüblə ona baxdı. Nə demək istəyirsiniz? Demək istəyirəm ki, axtarışları davam etdirməyinizi arzulayanlar çoxdur. Bığlı kişi onun gözlərinin içinə baxıb başı ilə dediyini təsdiq etdi. Bilmək olarmı həmin adamlar kimdir? Onun mətləbə dəxlisi yoxdur. Məni birinci və axırıncı dəfə görürsünüz. Doğrudan belə fikirləşirsiniz ki, mən birinci və axırıncı dəfə gördüyüm adamın sözlərini ciddi qəbul edirəm? René Dussonun kitabını oxumusunuz? Oxuyuram. Diqqətlə oxuyun. O adam Suriya xəritəsinin tarixi mənbələr əsasında yenidən tərtib edib. Görəcəksiniz ki, qədim Suriyanın sərhədləri indiki Suriyanın sərhədlərindən tamamilə fərqlidir. Üzü tüklü kişi ətrafa göz gəzdirdi. Heç kəs onları eşitmədiyinə əmin olanda sonra Simona tərəf əyildi. Suriyanın gerçək xəritəsi indi də durur. 13-cü əsrdə bir müsəlman alimi tərəfindən tərtib olunub. Həmin xəritə Suriya ərazisində olan bütün şəhər və kəndləri var. Hardadır o xəritə? Bir neçə ay əvvəl Parisdə təşkil olunmuş hərracda satıldı. Yəni belə qiymətlidir? Nə maraqlı şey var ki orada? Özünüz görəcəksiniz. Ancaq xəritəni sizə göstərsin deyə sahibinin yola gətirməlisiniz. Onu bir varlı İngilis alıb, Londonda yaşayır. Zəngin kolleksiyası var. Əgər sizi maraqlandırırsa, o adamın ünvanını verə bilərəm. Niyə özünüz getmirsiniz ki? Mənə Böyük Britaniya torpağına ayaq basmağı qadağan ediblər. Səbəbini sizə deyə bilmərəm. Sizcə mən ehtiyatlı adamam, yoxsa axmaq? Başa düşmədim. Ya sizin tələnizə düşüb özümü məhv edirəm, ya da sizə deyirəm ki, gedin cəhənnəm olun. Tarixdəki inqilabların heç birini qorxaq və ehtiyatlı adamlar etməyib. Mənim inqilab etmək fikrim yoxdur. Onda özünüzü pis tanıyırsınız. Axı niyə siz mənə nəyin bahasına olursa olsun kömək etmək istəyirsiniz? Elə bilirsiniz, Quranın köklərini axtardığınız üçün sizə kömək edərik? Səhv edirsiniz. Bu dünyada Quranın tarixini öyrənən, onun köklərini xristianlığa gedib çıxdığından xəbəri olan, indiki rəsmi qəbul olunmuş Qurandan qabaq başqa bir Quranın olduğunu yaxşı bilən yüzlərlə elmi işçi, alim, yazıcı, tarixçi, din xadimi, şərqşünas, eləcə də atanız kimi sadə adamlar var. Yaxşı, əgər elədirsə, onda məndən nə istəyirsiniz?
Gedin onlara kömək eləyin. Niyə mənim üstümə düşmüsünüz? Ona görə ki, siz qeyri-adi adamsınız. Necə yəni qeyri-adi adam? Sizin Qüdsə səfəriniz heç kimin diqqətindən yayınmayıb. Məsihin qapısı ağzında keşik çəkən adam hər şeyi bizə danışdı. Markusun evini siz yardınız? Bığlı kişi gülümsədi. Bütün sübutları bir yerə toplasanız hər şeyi başa düşərsiniz. Hansı sübutları? Atamın mənə vəsiyyət etdiyi sənədləri deyirsiniz? Ürəyinizi buz kimi saxlayın. Seyf bomboş idi. Kimsə onları uğurlamışdı. Narahat olmayın. Tezliklə seyfdən uğurlanan sənədləri tapacaqsınız. Biz sizə əlimizdən gələn qədər kömək edəcəyik. İmkan daxilində sizi qoruyacaq. Necə ki, indi qoruyuruq. Biz deyəndə kimləri nəzərdə tutursunuz? Özümü və mənim yaxın dostlarımı. Arzumuz həqiqəti ortaya çıxartmaqdır. İstəyirik tarix necə var, elə də yazılsın. Doğru, düzgün. Məni kimdən qoruyursunuz? Amerikadan, Rusiyadan, Vatikandan, Səudiyyə Ərəbistandan, Qətərdən, Suriyadan, İsraildən, Əl-Qaiddən, mafiyadan və sair və ilaxır. Daha kim qaldı? Siz onların hədəfindəsiniz. Bizim vəzifəmiz ondan ibarətdir ki, çiyninizə ehmalca vurub hörmətlə deyək. Biraz kənara çəkilin, güllə atılıb sizə dəyər. Məni arxayın etmək istəyirsiniz? Yox, qorumaq istəyirik. Məni nə vaxtdan bəri izləyirsiniz? Həyatınız təhlükə altına düşəndən bəri. İnanmağım gəlmir, elə bil yuxu görürəm. Üzü tüklü kişi ona bir parça kağız uzatdı. Bu nədir? Simon qaşlarını çatdı. Yuxuda olmadığınızı sübut edən dəlil. Simon kağızı açıb baxdı. Kağızda Londonda bir ev ünvanı, eləcə də kiminsə adı və soyadı yazılmışdı. Bu işdən heç kəsin xəbəri olmamalıdır, deyən bığlı kişi qətiyyətlə ayağa qalxdı. Sağollaşmadan uzaqlaşdı. 33. Simon UNESCO-nun çıxış qapısını görmək üçün Fontenay meydanındakı skamyalardan biri üstə əyləşib, Düssonun kitabını zibil torbasından çıxartdı. Kitabı vərəqləyə-vərəqləyə hərdən binanın qapısına göz qoyurdu. Sabah günün bu vaxtı işdən çıxırdı. Simon yanılmamışdı. Az sonra sabah 2 nəfər kostyumlu, qalstuklu, yaraşıqlı kişi ilə birlikdə binadan çıxdı. Simonu görən kimi həmkarları ilə sağollaşıb ona sarı addımladı. Burada neynirsən? Səni görmək istəyirdim. Hardan bildin ki, burada olacam? Parisdə 50 dənə UNESCO var. Həm də 3 güşəli ulduz şəklində tikilən. Yanında da böyük akordeon və klub heykəli olan binanı tapmaq o qədər də çətin iş deyil. Düz deyirsən, deyə Sabah gülümsədi. Bu bina memarlığın biz doğulmuş uşağıdır. Belə eybəcər binada necə işləyə bilərsən? Mən burada az-az oluram, əslində gün boyu ora-bura qaçıram. Onda de ki, bəxtim gətirib, nə yaxşı səni burada tapdım. Nə olub? Yenə problemin var? Son görüşümüzdə təklif etmişdin ki, burada olsam, oteldə qalmağıma gərək yoxdur, yadındadır. Mən onu nəzakət xətrinə demişdim. Hə? Zarafat edirəm. Yükün zadın yoxdur. Yox, varım yoxum elə bu zibil torbasının içindəkilərdir. Səni restorana dəvət edə bilərəm? Yox, Trofi məni gözləyir, həm də hələlik soyuducuda yeməyə bir şey var. Onlar söhbət edə-edə Burdonia prospektinə vuruldular. Simon yanında addımlayan, qısa ətək, son dəbili pencək geyinmiş, vəhşi təbiətli gənc qadının küçədən keçən kişilərə necə təsir bağışladığını yaxşı görürdü. Çox qəribə qadınsan. Niyə? Bu dünyada restorana getməkdən imtina edib, evinə bomj dəvət edən çox az qadın tapılar. Mən nə başqaları kimi fikirləşir, nə də başqaları kimi hərəkət edirəm. Ona görə də həm tək yaşayır, həm də xalqlar arasında mədəni əlaqələr yaratmaq iddiasında olan bir təşkilatda çalışıram. Ehtiyatlı ol. Sabah onun qolundan yapışıb özünə sarı çəkdi.
Onun əlinin təmasında Simonun bədəninə xoş bir istilik yayıldı. Ancaq ən başlıcası bu əl onu maşının altına düşməkdən xilas etdi. Yanlarından sürətlə keçən maşın tez bir zamanda uzaqlaşıb gözdən itdi. "Bunun başı çatmır," deyə Sabah onun qolunu buraxdı. "Məncə o bunu qəsdən elədi." Simon dönüb arxaya nəzər saldı. "Parisdə maşını vəhşi kimi sürürlər. Sən olmasaydın getmişdim." "Neysə, bibindən bir şey öyrənə bildin?" Simon bibisinin ona dediklərini, kitab mağazasına gedib atasına aid bir neçə kitabı tapdığını, Paulun Henry'yə bağışladığı René Dussonun kitabının içindəki qeydləri, kafedə tanımadığı bığlı kişi ilə söhbəti bircə-bircə Sabaha nağıl etdi. "Dəhşət, bütün bunlara necə dözürsən?" "Əlimdən nə gəlir?" Sabah onun qolundan tutub qonşu küçəyə buruldu. Simon söhbətə davam etdi. "Mənim doğma atam Henry Suriyanın qədim xəritəsi ilə maraqlanırmış. O xəritədə şəhər və kənd adları indiki kimi dəyişdirilməyib. Necə var elə də qalıb. Henry'nin ölümündən sonra Paul onun işlərini davam etdirib və çox güman ki, bu axtarışlar gətirib onu Henry'yə sui-qəsd hazırlayan iznə çıxarıb. Sonra Paulun özünü də öldürüblər. İndi də estafet mənə keçib. Belə çıxır ki, həm səni öldürmək, həm də qorumaq üçün dəridən qabıqdan çıxanlar var. Belə çıxır. O adamların hamısından uzaq durmaq lazımdır. Mümkün deyil. Onlar hər yerdədirlər. Mənim evimdə, mənim çarpayımda yatırlar. Maşınla məni vurmaq istəyirlər. Dəvətsiz filansız gəlib mənim oturduğum stolun arxasında əyləşirlər. Sabah addımlarını yeyinlətdi. Evə çatana qədər heç biri danışmadı. Liftə girəndən sonra Sabah sükutu pozdu. Başının üstünü kəstirən, damakl qılıncı ilə necə sakit yaşaya bilərsən? Bir gün mən də hamı kimi öləcəm. Ancaq bu gün gördüyün kimi sağ-salamatam. Gələcək planların nədir? Nə eləmək fikrindəsən? İstəyirəm Londona gedib Suriyanın xəritəsini alan o İngilisi tapım. Görəsən xəritəni mənə göstərər? Bəlkə London adı ilə səni tələyə salmaq istəyirlər. Nə məqsədlə? Əgər onlar məni öldürmək istəsələr, bunu Parisdə də edə bilərlər. Daha Londona niyə göndərirlər? Sən doğrudan da inanırsan ki, Londona gedib varlı bir lordun qapısının zəngini basacaqsan. O da səni məmnuniyyətlə evinə dəvət edib, qabağına çay qoyacaq. Sonra da seyfi açıb, Allah bilir neçə milyona aldığı qədim xəritəni sənə verəcək ki, götür apar, sürətini çıxart. Lift 4-cü mərtəbədə dayandı. Onları mənzildə Trüffi qarşıladı. İt özünü onların ayaqlarına sürtüb sevinclə zingildədi. Simon əyilib onu tumarladı. Sabah onları tək qoyub paltarlarını dəyişməyə getdi. Bir neçə dəqiqə sonra dar cins şalvar və geniş dekolte köynəkdə salona qayıdıb, hələ də bir kənarda itlə oynayan Simona müraciət etdi. İndi ağlıma gəldi. Londonda bir tanışım var. Ona zəng edərəm. Bəlkə xəritəni alan kolleksiyaçını tanıyır. Adı nə idi onun? Simon qalxıb əlini gödəkçəsinin cibinə saldı. Ancaq nəsə xatırlayıb duruxdu. Nədir? Yoxsa etibar etmirsən? Sabah təhqir olunmuş adam kimi qaşlarını çatdı. Bığlı kişi mənə dönə-dönə tapşırdı ki, o İngilisin nə adını, nə də ünvanını heç kimə göstərməyim. Əgər mənə yox, tanımadığın bığlı kişiyə etibar edirsənsə, o daha sənin öz işindir. Sabah mətbəxə keçib elektrik sobasını yandırdı. Balıq xoşlayırsan? Hə. Özü də təzə balıq. Soyuducunu açıb oradan bir iri çapaq balığı çıxartdı. Sabah, söhbət etibar etməkdə deyil. Sabah peşəkar aşpaz cəldiliyi ilə balığın qarnını yarıb içini təmizlədi. Sonra pullarını təmizlədi. Daha sonra soyuq su altında yuyub, suyu çəkən kağıza sildi. Bəs nədədir?
Simondan səs çıxmadı. Sabah bir limon götürüb 2 yerə böldü. Bəlkə mənə biraz kömək edəsən? Mənim mətbəx işlərindən başım çıxmır. Mənə köməkçi lazımdır. Yeməyi özüm hazırlayıram. Sabah limonun bir parçasını balığın üstünə sıxdı. Sonra Simondan xahiş etdi ki, o biri yarısını da bir stəkana sıxsın. Simon gödəkçəsini çıxartdı, köynəyinin qollarını tırmaladı. Sadəcə səni bu işlərə qoşmaq istəmirəm. Bir dənə də limon yu, zəhmət olmasa. Simon suyu açıb limonu yuyandan sonra ona verdi. Sabah limonu alıb halqa-halqa doğradı. Mənim köməyimlə sən çox qapı aça bilərsən. Bu sənə həm vaxt qazandırar, həm də əlavə problemlərdən azad edər. Sabah bir dəstə keşniş, sükut götürüb yaxşı-yaxşı yudu. Sonra xırda-xırda doğradı. Göyərtiləri doğrayıb üstünə sirkə əlavə etdi. Hərəkətləri dəqiq və səlis idi. Sanki döyüşə hazırlaşırdı. Sənin Londondakı tanışın kimdir? Simon soruşdu. Götür bu soğanı soy, sonra da nazik-nazik doğra. Mən bacarmıram, gözlərim yaşarır. İstəmirəm gözlərimdə yaş görəsən. Sonra elə bilərsən sənin taleyini ağlayıram. Simon bu qızın nə vaxt zarafatla, nə vaxt ciddi danışdığını ayırt edə bilmirdi. Bu səbəbdən dediklərinə əhəmiyyət verməyib soğanı soymağa başladı. Sabah mətbəxdən çıxdı, az sonra əlində bir şüşə şərab qayıtdı. Ian Makala, Londonda YMBB-MEK-də mətbuat xidmətində rəhbərdir. YMBB nədir? UNESCO-nun Böyük Britaniya məsələləri üzrə Londonda yerləşən komissiyası. Ian Böyük Britaniya tarixi sənədləri kolleksiyasını toplayan adamların çoxunu tanıyır. Əgər hərracda Suriya xəritəsini alan adamı tanıyırsa, səni onunla görüşdürə bilər. Şüşəni aça bilərsən, yoxsa o da əlindən gəlmir? Mənə borcu zadı var, niyə belə bir adamla görüşdürsün? Yox, mənə görə səni o adamla görüşdürəcək. Çünki o mənim üçün hər şey edər. Niyə? Çünki məni sevir. Belədir. Bəs sən? Sabah mətbəx stolunun üstünə 2 şərab qədəhi qoydu. Ağ şərab xoşlayırsan? Xoşlayıram. Sabah ona şərab, özünə isə su süzdü. Özünə niyə şərab süzmürsən? Mən içmirəm. Mənim sualıma cavab vermədin. Hansı sualına? Sən də onu sevirsən? Onun sənə dəxlisi yoxdur. Deyəsən, yaralı yerinə toxundum. Bilmədiyin şeyi danışma. Sabah biraz su içdi, sonra qədəhi stol üstünə qoyub balığın qarnerini, düyünü qızartmağa başladı. Əgər ondan mənə kömək etməyini istəsən, sən onun qabağında borclu qalacaqsan. Gərək əvəzində sən də onun üçün nəsə edəsən. Sabah balığı sudan çıxardıb, enli bir boşqabın içinə qoydu. Lazım olsa niyə eləmirəm? Nə eləyəcəksən? Onunla bir dəfə yatıb borcumu qaytaracam. Nə? Sabah bir qədər əvvəl doğradığı nazik limon dilimlərini, Simonun doğradığı soğanı, eləcə də göyərti qarışığını balığın üstünə tökdü. Sonra başını qaldırıb onun gözünün içinə baxdı. Doğrudan da inanırsan ki, mən elə bir iş görərəm? Sənə zarafatlarından baş açmaq olmur. Onda heç olmasa çalış, bişirdiyim yeməklərdən baş aç. Zeytun yağını mənə ver. Sabah balığın üstünə biraz zeytun yağı əlavə etdi. Duz. Gözün qabağındadır, görmürsən? Yox, hanı? Simon mətbəx stolu üstə olan dəsmalı, göz bağlayıcı sirk artisti kimi qaldırıb, altındakı duz və istiotlu qablarını göstərdi. Bunu necə etdin? Əvvəllər sirkdə zətdə işləmisən nədir? İşləmişəm. Sabah balığı duzlayıb istiot vurdu. Sonra onu elektrik sobasına qoyub cihaz düyməsini bastı. Gedim biraz iti gəzdirim, gəlirəm. Mən qaydana kimi bunları səliqəyə sal. Gözündə yeməkdə olsun, yanıb elə yer.